Hakim ölülərlə bağlı sizə nə sual verdi? Az yenə biabır oldum. Məhkəmədə sənlər biabır elədilər məni. Kəmən sədrimə sual verdi ki, Paşinyan, siz işğal etdiyiniz ərazilərdə olan qəbristanlıqları dağıtmışsınız. Hətta önlərdən də çıxardıb ağzındakı qızıl dişləri çıxardırmışsınız. Bax, belə bir hərəkətlər eləmişsiniz. Mən də bilmədim nə deyim, başladım təyinat üzrə yenə indi də ölüləri şərləməyə. Cənab sədir, bəs biz Qarabağa girəndə bəzi qəbristanlıqlar var idi. Qıdıq ki, orada qəbristanlıqlar bizə silahlı müqavimət göstərir. Ona görə də atəş açmışıq. Yəni ki, zalda hamı başladı gülməyə ki, bu nə danışır, başı zad xarab olub. Mən də özümü qoymuşam, belə həyasızlığa da danışıram həmişə kimi. Elə orada az qaldı ki, bəlkə mən sədrin də şərliyim. Bacı, bizimki şərdir, biz şərxax millətik. Bizim elədiyimiz hərəkətlər dünyada heç kim eləmir. Sən də çalış bu çəkilişi efirə vermədən, indi danışdım səndən.